Naxçıvanda sarsılmaz qardaşlıq 2021 Azərbaycan-Türkiyə birgə döyüş atışlı taktiki təlimi davam edir. Təlimdə senariyə uyğun hərbi qərar qəbul etmə prosesinə uyğun əməliyyatların birgə planlaşdırılması üzrə tədbirlər həyata keçirilir. Qoşunlar arasında qarşılıqlı fəaliyyətin uzlaşdırmasına nail olmaq üçün idarə etmə məntəqələrində qərargahların verdiyi tapşırıqlar xəritə üzərində icra olunur. Həmçinin qərargahlarla ərazinin müxtəlif istiqamətlərində döyüş tapşırıqlarını dəqiqləşdirərək birləşmə və hissələr arasında maket üzərində qarşılıqlı əlaqə təşkil edilir.